Bakı şəhəri Səbail rayonu Tərlan Əliyərbəyev küçəsində yerləşən gecə klubunda baş verən partlayış zamanı ölən şəxsin kimliyi məlum olub. Baş prokurorluğun mətbuat xidmətindən Yeniyağaz kama verilən məlumata görə, partlayış nəticəsində hazırda ölənlərin sayı bir nəfərdə gecə klubunun əməkdaşı 1979-cu il təvəllüdlü May Axundova. 37 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri almış, onlardan 4-ünün vəziyyəti çox ağır qiymətləndirilir. Həmçinin 14 avtomobil, 1 mənzil və 2 qeyri yaşayış obyektinə də ziyan dəyib. Cinayət işi üzrə müvafiq ekspertizalar təyin olunmaqla zəruri istintaq hərəkətləri davam etdirilir. İctimaiyyətə əlavə məlumat veriləcək. Ümumilikdə ilkin məlumata əsasən partlayış nəticəsində 1 nəfər ölüb, 31 nəfər xəsarət alıb. Hadisənin baş vermə səbəbləri müvafiq qurumlar tərəfindən araşdırılır.